Hörmətli izləyicilərimiz, ailə tərkibi çox olanlar üçün ideal qiymətə, ideal bir dənə 4 otağımız çıxıb satışa, dəyərli izləyicilər. Bildiyiniz kimi 4 otaqların qiyməti 75 mindən yuxarı olur. Məsəl üçün, düzdür, 85 minə, 90 minə 2 mərtəbələrdir. Amma pulu az olub 4 otaq axtaranlar üçün qəşəng bir dənə təklif var. Yəni ki, bütün şəraitləri olan, evin də torpağın da kupçası olan, həyətinə avtomobil daxil olan. Baxın, üzü küçəyə evdir. Deməli, ünvan Masazır qəsəbəsi, hörmətli izləyicilərimiz. 569 nömrəli marşrut dayanacağından 200 metr, 150 metr məsafədə. Kombi xəttləri çəkilib, zirzəmisi var, kürsülü evdir, pəncərələr şəbəkə pəncərələrdir. Yeni təmirdən çıxıb, 6 nömrəli məktəbdən də aşağıdadır. Bir hardasa buradan ora, evin yanından görsənir yəni ora. Deməli, elektrik işi, santexnik işi, heç nəyə əlinizi vurmayacaqsınız. Bax, belə bir dəhlizi 4 otaqdan ibarətdir. Mətbəx mebelinə qədər yığılıb, qaz peçi, aspiratoru, hər biri təzə, dəyərli izləyicilər. Kombi xəttləri çəkilib, sayğaclarına qədər qoyulub. Aksesuarlar hər biri tam təchizatdır. Bax, deməli, bir yataq otağı, hörmətli izləyicilərimiz. Bu digər ikinci yataq otağı. Təmirdə gördüyünüz kimi qəşəng təmirdə, hörmətli izləyicilərimiz. 67 min manata 3 otağın qiymətinə satılır. Burada qonaq otağı və burada daha bir yataq otağı, hörmətli izləyicilərimiz. Deməli, baxmayaraq ki, qonaq otağının baş hissəsindədir. Hər iki otağa qəşəng pəncərə düşür, işıqlı evdir. İnan Allaha, çox qəşəng evdir, hörmətli izləyicilərimiz. Bax, kombi xəttləri də çəkilib, sayğacları da var. Evin də torpağın da kupçası var. Əla variantdır. 67 min manatdır. Gəlin ev yiyəsinə sizi görüşdürək. Özünüz danışın, yəni bizə endirim haqqında, neçəyə verərəm falan, o haqda heç nə deməyib. Qiyməti 67 min deyib, müştəri gətirin, danışarıq. O belə, həyətin trapı da buradadır. Sağ olun, salamat qalın.